Sənin səsinə baxırsınız. Ucar sakini Natiq Məmmədov kəskin əqli gerilikdən əziyyət çəkir. Anası deyir ki, onu xəstəxanaya verməyə ürəyi gəlmir. Nə kimisə etibar edir, nə də balasız yaşaya bilir. Kənddəki evini atıb ucardı kiraya qalır ki, övladı pisləşəndə xəstəxanaya çatdıra bilsin. Amma övladının dərmanlarını da ala bilmir. Elə gün olur ki, evlərində heç 20 qəpik də tapılmır. Anasının istəyi övladına əlillik qrupunun verilməsi ya da dərmanla təmin edilməsidir. Heç nə hiss eləmir, uşaqlar, az yaşlı uşaqlar onu vuranda ürəyim dözmür. Özümü önüm arzulayıram onda. Natiq illərdə Ucar rayon mərkəz xəstəxanasında müalicə olunub. Xəstəxana son dövrlərə qədər ona lazım olan əsas iki dərmanı pulsuz verilmiş. Son bir neçə aydır ki kəsib. Artıq özünüz pulla alın deyib. Ana deyir ki, buna imkanı çatmır. Nəticədə oğlu günü gündən pisləşir. Dəfələrlə yardım üçün rayon icra başçısının qəbuluna gedib. Ümid veriblər ona. Yardım olacaq deyilib. Onlar verdiyi düyü, aşağı verdiyi düyü, hər şey attım gözünə. Sağlamam mümkün deyil uşağı. Yani uşaqları sızasız aşağı ehtiyatı verirdi. En az sızıqdan çaresizlikten götürdü. Utana utana. Meşleme yaparmışam. Sonra o Vaynik hospitala gönderdiler buradan. İcradan dediler ki maşın verir. Maşından yedin ora, dedim kalmak mümkün dördü. O özün bilmir, özün hissiyle temiz olmur da. Yani ben baharam ona her şeyini, özün yuvar bilmir. Dedim, menle kalmır da, menle yatızırmır da. Kalsa ömür boyunla harda yatma hazırım. Ama bir de tek koyamıyorum. Tek koyma yok. Onu koysam kaydan dölerek. Qrup vermirler. Ofeliya Məmmədovanın yoldaşı bazarda fəhləli edir. O da araba daşımır, sadəcə yükü çox olanların bazarlığını daşımaqla çörək pulu qazanır. Ailə sosial yardım da almır. Natiqə əlilliyi dərəcəsində vermirlər ki, öz dərmanlarını qarşılaya bilsin. Cəmi iki dərmanı var. Onları qəbul edəndə yaxşı olur, sakitləşir. Qrup verilsəydi, yaşım ötür. Deyirim, məndən sonra geri qalanlarına çörək yiyirsin o pulda, buna görə. Heç kim ona dağmayacaq. Heç kim onun dilimi başa düşmür. O ki, suva kiki deyir. Bir dənə su sözünü kiki deyir. Su deyə bilmir. 10 gün orada kiki desə, heç kim bilmir ki, o nə deyir. Dəfələrlə baş həkimin yanına aparmışam ki, buna bir diaqnoz qoy, pensiya kəsilsin. O da müraciət edib, sənəd verib, xeyri yoxdur. Adiyyatı qurumlar işimə baxmır. Ya da deyirlər, ged işini Bakıda həll et. Bunları deyən ananın isə Bakıya getməyə yol pulusu da yoxdur. Mən çəkiyirəm, mən də anıyam. Mən də ən azından Azərbaycan qadınıyam. Şamaxının Göylər kənd sakininin Nazilə Musayevanın evi rayonda baş verən sonuncu zəlzələ nəticəsində yararsız hala düşüb. Vətəndaş iddia edir ki, həm rayon icra hakimiyyətinə, həm də Fövqəladə Hallar Nazirliyinə məlumat verib. Ancaq heç bir qurum onun vəziyyəti ilə maraqlanmayıb. Şamaxı rayonunun Göylər kəndində yaşayıram. Hal-hazırda mən bu evim qəzalı vəziyyətindədir. Axırıncı dəfə zəlzələ olanda da tamam yararsız hala düşüb. Xahiş edirəm, mənə bir tədbir görülsün. Yazılı surətdə, şivahi surətdə mən rayona xəbər vermişəm, fövqəladiyə baxılmayım mən. Şamax şəhər icra hakimiyyətinin baş memarı Rüstəm Əliyev bildirdi ki, hazırda Nazilə Musayeva sözü gedən mənzildə yaşamır. Həyat yoldaşı dünyasını dəyişdikdən sonra kimsəsiz qalan Nazilə Musayeva Keçmətdin kəndinə qohumlarının yanına köçüb. Vətəndaşın müraciətinə baxılıb-baxılmaması məsələsinə gəlincə, Rüstəm Əliyev deyir ki, zəlzələ nəticəsində qəzalı vəziyyətdə düşən evlərə baxış zamanı Nazilə xanım evdə olmadığı üçün onun mənzilini qeydiyyata almaq mümkün olmayıb. İkincisi, bunun evi yaşadığı həmin qəzalı vəziyyətdə düşmüş evi sürüşmə zonasında yerləşir. Fövqəladə Hallar Nazirliyi də bunu zəlzələ hadisəsi kimi deyil, sürüşmə hadisəsi kimi qəbul edir. İyul ayında Nazirlər Komiteti bu sürüşmə zonasında düşmüş evlərlə əlaqədar qərar verəcək. Və Musayeva Nazirlərinin evi həmin o siyahıda var. Həmin o Fövqəladə Hallar Nazirliyinin nümayəndələri gələn vaxtı 4 dəfə onun qapısına gedmişəm. Özü də bir dəfə gəlmişdi buraya bizim yanımıza. Dedim, bacım, xanım, getmişdi sizin qapısına, haradaydınız? Dedi, burada yox idim. Hələm qapılarda da özüm keçdim. Nümayəndə də dedi ki, kənardan laf bunun evi şəkilində təşvik. Elə şeyləri, o zəlzələyə məruz qalan evlərin gələk bunlar hamısının içərisində girib çəkirlər. Olmayandan sonra 4-5 dəfə də burada getdiyi həsinə olmadı. Mən nə eləməliyəm?
Şəkinin Suçma kənd sakini Gənirə Nurullayevanın evi qurun sular səbəbindən yararsız hala düşüb. Vətəndaş bildirir ki, uzun zamandır bu problem mövcuddur. Aidiyyatı qurumlar isə sadəcə gəlib baxmaqla kifayətlənirlər. Şəki Şəhər İcra Hakimiyyətindən bildirildi ki, sözügedən kənddə qurut sularının qalxması problemi var. Vəziyyətlə bağlı həm Ekologiya və Təbii Sərvətlər Nazirliyinə, həm də Fövqəladə Hallar Nazirliyinə məlumat verilib. Şəki İcra Hakimiyyətindən müraciət edirəm ki, yəni gəlsinlər, bir tədbir görsünlər. Biz də bu Azərbaycan vətəndaşıyıq, Azərbaycan qadınıyıq, gəlsinlər. Baxsınlar, görsünlər ki, nə tər yaşayırıq, özləri bir saat heç burada 10 dəqiqə dayanmazlar. Bu çöküb get-gedə, xırıltı gəlir, səs gəlir evdən, ev ortadan yarıldı, zəlzələdə ortadan yarıldı, biz də dedik gəlib baxan olmadı. Ekologiya Təbii Sərvətlər Nazirliyindən Fövqəladə Hallardan müvafiq rəy verilsin, biz də istənilən texnikanı ayıracağıq, öz tövbəmizi verəcəyik. Ancaq o nazirlik özü mütəxəssisi rəy verməlidir. İcra hakimiyyəti rəy verən, yəni səlahiyyətli qurum deyil. Sadəcə müvafiq texniki ilə biz bu işə kömək eləyə bilərik. Ekologiya Nazirliyi də real vəziyyəti qiymətləndirir. Kürdəmirdə yerləşən mərkəzi məscidlərdən birini su basıb. Rayon sakinləri deyir ki, ibadət üçün məsciddən istifadə edə bilmirlər. Məscidi su basmasına səbəb isə kanalizasiya sisteminin olmamasıdır. Kürdəmir rayon icra hakimiyyətindən isə bildirdilər ki, mövcud problem müvəqqəti də olsa aradan qaldırılıb. Bura Kürdəmir məscididir. Kürdəmir rayonun mərkəzi məscididir. Su hər yerə basıb burada. Su o qədər qalxıb ki, artıq dəstəmazxanaya belə girmək mümkün deyil. Məcburdan dəstəmazxananın ağzı bağlanıb. Belə bu vəziyyətdədir. Orada kanalizasiya sistemi yoxdur. Ona görə bura çətinliklər var. Amma buna baxmayaraq, həmin məscidin həyətində yığılan sular, motor qoyulub, su vurulub kənara. Bir də maşınlarla daşınıb. Yəni, indi biz gedib ora baxışda keçəcək nə lazımdır. Bütün köməklilər olunacaq. Bu həftəlik bu qədər. Şikayətlərinizi video çəkib bizim WhatsApp nömrəmizə. Eləcə də Meydan TV-nin Facebook səhifəsinə göndərə bilərsiniz. Hələlik.